Dostlar, bu dərsimizdə Advanced Filter-in belə deyək də daha üst səviyyələrin bizə verdiyi əlavə imkanları öyrənəcəyik. Deməli, baxaq, biz verilənlər bazasında müəyyən ada sahib olan şəxsləri seçib çıxaraq. Deyək ki, bu verilənlər bazasında Namiq adlı adamları mən seçib çıxartmaq istəyirəm. Gəlirəm Advanced Filter hissəsinə. List range olaraq həmin verilənlər bazasını seçdim. Kriteriya range olaraq bu hissəni seçirəm. Yəni, ad, soyad olan, namiq olan adamı seçək. Baxın, namiq adlı adamları seçib çıxarmış oldu. Bu, asan bir hissə idi. İndi bu hissəni daha da təkmilləşdirək. Mən deyirəm ki, mənə elə bir adamları seçib çıxartsın ki, həmin adamların belə deyək də, həmin adamların adlarında il sözü iştirak eləmiş olsun. Baxın, yazıram. Ulduz, il, ulduz. Bu nə deməkdir? Ulduz dediyimiz hissələrə Excel, yəni buraya hesab edir ki, bu hissə istənilən söz yazıla bilər, il sözü iştirak edəcək və digər il sözü iştirak edə bilər. Yəni, bizim daha əvvəl filter hissəsində keçdiyimiz contain set, yəni bu teksti saxlayan mənasına gəlmiş olur. Yəni, bu mətndə tərkibində il sözü olan sözləri seçib çıxardacaq. Gəlirəm Advanced Filter hissəsində, kriteriya range olaraq həmin hissəni seçirəm və o şey düyməsini tıxlayıram. Bu da deməkdir ki, bu adamların adlarında, soyadlarında il sözü iştirak edənmişdir. İndi sualın qoyuşunu başqa cür qoyaq. Mən istəyirəm ki, elə bir adamın adları seçim ki, həmin adamların baş hərfi il sözünə başlayır. Yazıram il, bir dəqiqə Azərbaycan şriftini deyirəm. Aha, və ulduz qoyuram. Bu deməkdir ki, əvvəli il olacaq, sonu nə olur olsun, bu tipli sözləri çıxardaq. Baxın, əgər bu şəkildə advanced filter edəsək, biz ilahə sözünü görmüş olacaq. Baxın, ilahə İsmailovu. Bu deməkdir ki, bu tipli sözlərdə belə deyək də ulduz qoyulan zaman, yəni həmin simvollarla Excel avtomatik olaraq əvəz elənmiş olur. Məsələni biraz çətinləşdirək. Baxın, bizdə bazada Aytən Mustafayeva, Aytən Əliyeva adlı sözlər yazılmışdır. Bizə lazımdır ki, biz belə deyək də Aytən adlı adamları seçib çıxaraq. Baxın, əgər Aytən yazaramsa, ancaq Aytən sözünü çıxartmış olacaq. Gəlirəm Advanced Filter hissəsinə 5 sütunu seçdim, OK-yə tıxladım, baxın, Aytən seçib çıxartdı. Amma mənə lazımdır ki, burada E və Ə olmasına asılı olmayaraq istənilən simvolları çıxarda bilsin. Bunun üçün gəlirəm. Bu hissəyə bir dənə sual işarəsi qoymuş olurum. Sual işarəsi ulduz işarəsində fərqli olaraq yalnız bir simvol əvəz eləmiş olur. Yəni, biz əgər bura ulduz qoysaydıq, o demək idi ki, A, Y, T, N sözlərinin ortasında istənilən sayı söz ola bilər. Yəni, məsələn, bir neçə simvol ola bilər, amma ulduz işarəsini qoymaq, sual işarəsini qoymamız o deməkdir ki, bu hissədə ancaq bir simvol ola bilər və həmin simvol istənilən simvol olsun, ancaq bizə həmin məlumatı tapmış olsun. Gəlirəm Advanced Filter hissəsində, həmin sütunu seçdim, baxın. Aytən və Aytən nəticələrini ekranda görmüş olduq. Deməli, ulduz bütün simvolları əvəz edirdi, sual işarəsi isə bir hissəni əvəz eləmiş olurdu. Buna aid tədbiq deyim sizə. Baxın, normalda belə deyək də, bizə başqa cür bir misal maraqlı ola bilər. Nə maraqlı ola bilər? Deyək ki, mən Qoşqar Əliyev sözündə, məsələn, sual işarəsi yazılır əhədinin əvəzinə. Bəs bu sual işarəsini necə tapacam? Baxın, normalda sual işarəsi yazarıqsa və Advanced Filter deyib axtararıqsa, baxaq, hansı nəticə olacaq. Baxın, heç bir nəticə olmadı. Yəni, bütün simvollar tapdı. Amma qarşısına bu şəkildə belə bir simvol qoyaq, yoxlayaq. Deməli, gəldim, OK tıxladım. Bu simvolu tapmadım. Bircə dəqiqə deməli, hər iki tərəfinə ulduz qoyuram. Advanced Filter, OK. Yenə tapmadım. Bu simvolların tapma qaydası haqqında növbəti videomda tam ətraflı məlumat verəcəm. Görüşənədək.